Bakının məşhur 11 milyonçusu haqqında bütün məlumatlar Sovet işğalının davam etdiyi 70 il boyunca arxivlərdə məxvi qrif altında gizlədilib. Araşdırmalar nəticəsində ortaya çıxan məlumatlar heyrət doğurur. Azərbaycanlı milyonçulardan biri olan Murtuza Muxtarovun dramatik həyatında ən maraqlı epizodlardan biri vaxtilə Koba ləqəbi ilə tanınmış quldur Stalinlə bağlıdır. Murtuza Muxtarovun yaxın qohumu Əlixan Əliyevin xatirəsi əsasında məşhur xeyriyyəçinin indiyə qədər müəmmalı görünən intiharının da səbəbi açıqlanır. Adam oğurlamaq qoçular arasında xüsusilə dəb düşmüşdü. Pula ehtiyac hiss etdikləri zaman şəhərinin varlılarını və ya onların övladlarını tez-tez oğurlayır, küllü miqdarda pul aldıqdan sonra buraxırdılar. Hətta milyonçu Musa Nağıyev də iki dəfə oğurlanmışdı. Nağıyevi ikinci dəfə oğurlayanlar Stalinin adamlarıydı. Partiya xəzinəsi boşaldığı üçün Bolşeviklər belə bir tədbirə əl atmışdılar. Stalinin növbəti istəyi Murtuza Muxtarov olur. Stalin Murtuza Muxtarovu oğurlamaq istəyəndə Muxtarov onu vuraraq evində olan böyük sandığa salır. Stalini bir müddət sandıqda saxladıqdan sonra Bakının tanınmış qoçusu Nəcəf Qulunu çağırtdırır və deyir: Nəcəf Qulu, aç sandığı, Kobanı oradan çıxar. Stalini sandıqdan çıxartdırandan sonra ona sual verir: Sən məndən pulu hansı əlin ilə almaq istəyirdin? Stalin sol qolunu göstərir. Murtuza Muxtarov Nəcəf Quluya deyir ki, sındır onun qolunu. 1920-ci il aprel ayının 28-də Qızıl Ordu Azərbaycana daxil olanda Stalin şəxsi qərəzliyinə görə Murtuza Muxtarovu həbs edib gətirməyə əmr edir. 3 nəfər Murtuza Muxtarovun yaşadığı Səadət sarayındakı evinin qapısını sındırıb zala daxil olurlar və onun təslim olmasını tələb edirlər. O, Bolşeviklərin atla evinə daxil olmasını özünə təhqir hesab edir. Murtuza Muxtarov cibində olan tapancanı çıxararaq evinə daxil olan 3 Bolşevik əsgərini məhv edir və tapancasındakı sonuncu gülləni özünə vurur. Muxtarovu Əmircanda tikdirdiyi məscidin həyətində dəfn edirlər.